Bugün Sadir Məmmədovun Qarabağ Mif və Həqiqət kitabının təqdimatı keçirilib. Tədbirdə Milli Məclisin deputatları Nizami Cəfərov, Ramil Həsən, Arzu Nağıyev, qələm adamları və ziyalılar iştirak edib. Kitabda Azərbaycanın əzəli əbədi ərazisi, Qarabağın tarixi coğrafi mövqeyi, Qarabağ ərazisində yaşamış tayfalar, onların mədəni ədəbi abidələri, ermənilərin Qarabağda eləcə də tarixi Azərbaycan torpağı olan Zəngəzurda məskunlaşması, onların türk torpaqlarında dövlət qurmaq cəhdləri, erməni uydurmalarının ifşası, qədim erməni diliyle bağlı həqiqəti əks etdirməyən iddiaları, Qarabağda erməni cinayetleri, Qarabağ probleminin həllini əyanələşdirən, Azərbaycan dövlətinin siyasi mövqeyi və Müzəffər Ali Başkomandan Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin başçılığı altında rəşadətli Azərbaycan ordusunun 44 günlük vətən müharibəsində qazandığı şanlı zəfərimiz şərh edilir. Kitabda əsasən ermənilərin yalançı soyqırım problemi, hansı ki türklər güya o əsərə mən toxunmuşam, o sahaya və ermənilərin öz müəlliflərinin dili ilə ermənilərin kim olduğu meydana çıxıb və onların yalanları və eyni zamanda 1957, 1918-20-ci illər, 1948-53-cü illər və nəhayət 1988-93-cü illərdə ermənilər azərbaycanlılara və türklərə qarşı hansı təxribatları törədiblər. Qeyd edeyim ki, Sadir müəllimin araya arsaya gətirdiyi bu kitabın lap ibtidaisindən son nöqtəsinə qədər orada əksini tapmış bütün mövzular, bütün yanaşmalar, bütün bəndlər, bütün paraqraflar hamısı mənim gözümün qarşısında araya arsaya gəlib. Kitab universitet tələbələri, magistrantlar, doktorantlar, müəllimlər və geniş oxucu kütləsi üçün nəzərdə tutulub. Mirqəmər Məsimova, Abutel İlhamqızı, Çingiz Abdullayev, Səs TV.